Hörmətli kanal izləyiciləri, bu gün biz 2016-2017-ci il 11-ci siniflər üçün nəzərdə tutulmuş Respublika Feyn Olimpiadaları suallarından 7-ci suala baxacağıq. E, sual belədir: logaritma 6 azsdan 30 bərabərdir A və logaritma 15 azsdan 24 bərabərdir B olarsa, logaritma 12 azsdan 60-ı taplayıq. Yəni daha doğrusu logaritma 12 azsdan 60-ı A və B ilə ifadə edilir. E, Deməli biz nə edərik? Ə birinci ifadəyə birinci ifadəyə dəymədik. İkinci ifadə ilə üçüncü ifadəni, yəni sual olunan ifadəni, hər tərəfini 6 əsasdan əsasladıq. Deməli, ikinci ifadənin hər tərəfini 6 əsasdan əsaslayıb sadələşdirdik. Baxaq. Ləqəmi 15 əsasdan 24 bərabərdir. Buradan hər tərəfi 6 əsasdan əsaslasaq belə olur. Ləqəmi 6 əsasdan 24 böl ləqəmi 6 əsasdan 15 bərabərdir. B. Deməli biz eee 24-ü 4 vuruq 6 kimi yazdık çə, 6-dan 6 1 versin deyə. Logaritma 6 əsasdan 4 + logaritma 6 əsasdan 6. E, Təbii ki 6 əsasdan 6 da 1 verər. Eee məxrəcdə deməli logaritma 6-sdan 15 var. E, biz burada verilmiş ifadəyə diqqət edirik. Logaritma 6 əsasdan 30-a bərabər olduğu üçün eee logaritma 6 əsasdan 15-ə, yəni 15-i e, 30 böl 2 kimi yazırıq düstura nəzərən 30 bölünsün düstura nəzərən açsaq logaritm 6-dan 30 çıx logaritm 6-sdan 2-dir. Təbii ki, logaritm 6-sdan 30 yuxarıda verilib, e, a-ya bərabərdir. On burada nəzərə alacağıq. E, deməli, yuxarı ifadəyə baxaq. Logaritm 6-sdan 4 verilib. Deməli, biz logaritm 6-sdan 4-ü də logaritm 6 əsasdan 2-nin kvadratı yaza bilərik və 2-ni də qarşıya Çoxsa bu şəkildə düşər. 2 log 6-səsdən 2 + 1. E, bu ifadə bu e, sağ tərəfdə nəyə görə yazıldı? Bərabərliyin sağ tərəfində. Çünki biz e, tənasuk şərtlə çarpaz vurduq. Deməli b vuruldu kəsrin məxrəcinə və məxrəc də bir az öncə dedik, log 6-səsdən 30 a olduğu bundan. Deməli biz b-ni məxrəcə vurduğumuz zaman b-ni öncə a-ya vuracağıq, olacaq ab -- ə b ne logm 6 əsasdan 2-yə vursa b = logm 6 əsasdan 2 bərabərdir ə e, surətdə çıx fadəyə ə e, deməli e, bu ifadədə 2 logm 6 əsasdan 2 olur ə e, biraz öncə dediyim səbəblə + 1. Ə e, burada -b logm 6 əsasdan 2 e, digər bərabərlikdən digər tərəfə keçsə müsbət olar e, və 2 logm 6 əsasdan 2 ilə e, bir yerdə saxlayarıq ə hərçisi müsbət olacaq. Ə, biri isə sol tərəfə atsaq və alınmış ifadələri də yerini dəyişsək bu şəkildə alınacaq. B logarifm 6-dən 2 + 2 logarifm 6-dən 2 bərabərdir AB - 1. Ə, burada tam şəkildə görünür ki, logarifm 6-dən 2 ortaq vuruq olaraq çıxa bilər. Biz buradan logarifm 6-dən 2-ni çıxartsaq qalacaq b+2 bura loqarifm altsından c bərabərdir AB ab-1 buradan e, aydınlıqla loqarifm altsından içini tapsaq e, bərabər olacaq ab-1 bölək b+2 deməli biz loqarifm altsından 2 nəyə bərabər olduğunu tapdıq bu belə digər tərəfdən ee bu hissəni demişdik. Hər tərəfi 6 sstan əsaslandıq. Alındı Loq(6 sstan) 31, Loq(6 sstan) 12. Eee yenə bu hissədə ee bu ifadə ilə əlaqələndiribsək belə yazarıq bunu. 60-ı. 2 vur 6 yazarıq. Eee burada onlar onda 2 vur 6 yox. Biz istəyirəm 2 vur 30 yazarıq. Eee Loq(6 sstan) 2 e, biz burada tapmışıq, qiyməti var və Loq(6 sstan) 30 qalırsa, onun da qiyməti, ə, e, misalda verilib. Onda sürəti bu şəkildə açarıq. Logaritma 6 əsasdan 2 + logaritma 6 əsasdan 30. E, Məxrəci də nə edək? Yenə də, 12-ni e, 2 * 6 yazsaq və düstura görə açsaq, olacaq belə. Logaritma 6 əsasdan 2 + logaritma 6 əsasdan 6. Təbii ki, 6 əsasdan 6 da 1-dir. Yazmışıq 1. Ə deməli hal-hazırda bu kəsin surətində və məxrəcinə verilən ifadələrin qiyməti var. logaritma 6-dan 2 AB-1 bölünsün B+2-dir. logaritma 6-dan 30, təbii ki, A-ya bərabərdir. Qiymətləri yerinə yazaq. logaritma 6-dan 2, deməli AB-1 bölünsün B+2 plus logaritma 6-dan 30 A-ya bərabərdir. Onu yazdıq. bölək Yenə logaritma 6 stand 2 təbii ki AB - 1 / (D + 2) + 1. Verilmiş kəsrin surət və məxrəcini B + 2-yə vuraq. B + 2-yə vuraq. E, deməli onda surəti B + 2-yə vursaq, yəni surətdəki birinci kəsri vursaq B + 2-yə gedər. AB - 1 + A-nı da B + 2-yə vursaq, A vuraq B + 2 olur. Məxrəcdə hər tərəf (b+2) vursaq, (b+2)lərə gedər, (b+2)lərə gedər. Bunlar ab-1 + biri də (b+2) vursaq, (b+2). Ə e, surətdə bu mötərizə vurulsaq, deməli o olacaq belə. Ə e, əvvəl hissəni olduğu kimi yazırıq. ab-1 + a-nı b-yə vurduqda ab, + a-nı 2-yə vurduqda 2a olar ə e, məxrəcə baxsaq AB + B və mənfi ilə də 2-ni toplasaq 1 eləyər. Sonraçı gedişdə yazacağıq. E, Deməli sürətdə belə alınır: AB AB 2AB e, + 2A və -1. E, məxrəcə diqqətə zəy. AB + B və bir az öncə dedik, e, müsbət 2 ilə mənfi 1-i də toplasaq +1 edər. Yəşə tun nəticə vel alındı 2AB+2A-1 bölük AB+B+1 və görürük ki, eee cavab A variantı edər. Bugünkü eee dərsimiz buda da də, sağ olun, ardı olacaq.